Tərtər rayonunda 2 nəfərin ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Oxazın Qarabağ üzrə bölgə müxbirinin verdiyi məlumata görə, hadisə rayonun Azad Qaraqoyunlu kəndi ərazisində qeydə alınıb. Vaz 2101 markalı avtomobil idarə etməni itirərək daş betona dəyib. Nəticədə mini avtomobili 2 hissəyə bölünüb. Hadisə zamanı avtomobilin sürücüsü Raz Zeynalov və sərnişin Mahruh Məmmədova hadisə yerində ölüb. Bir nəfər isə ağır xəsarət alaraq rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır.